Salam səhifəmizin əziz izləyiciləri. Bu günləri mən sizə Xırdalan şəhərinin gözəl bir yerindən, gözəl bir binasından 55 kvadrat ümumi sahəsi olan kupçalı, qazlı, işıqlı, liftli bir binada iki otaqlı mənzilimizin çəkilişini təqdim edirəm. Bura mənzilimizin bir yataq otağıdır. Bu yataq otağından eyvana çıxış var. Binada qaz, işıq, su, lift mövcuddur, geniş parkinq sahəsi var. Yerləşmə yeri 8 nömrəli məktəbə və 2-ci milyonерlər ərazisində yerləşir. Bura dəhliz hissəsidir. Bura isə mənzilimizin uşaq otağıdır. Gördüyünüz kimi bəzi mebellərlə və hamam tualetin aksesuarlarla təchiz olunmuşdur. Çox səliqəli təmir olunmuş bir mənzildir. Duş kabinə kimi qoyulubdur. Burada isə əlavə olaraq belə bir güşə yaradılıb. Burada paltaryanı qoymaq üçün, xaladelniki qoymaq üçün yerdir. Yenə təkrar edirəm, bura mənzilimizin bir yataq otağıdır, qarşısında eyvandır. Bura isə mənzilimizin ikinci yataq otağıdır, dəhliz hissəsidir və belə bir zalıdır, qonaq otağıdır və qonaq otağının qarşısında mətbəx yığılmışdır. Çox səliqəli təmir olunmuş bir mənzildir. Ümumilikdə 55 kvadratdır, kupçası əldədir. Alan kimi qeydiyyata düşə bilərsiniz. Yaşayışlı binadır. Mənzilimizin ilkin qiyməti 95 min manatdır. Kanala abunə olmanızı xahiş edirəm. Diqqətinizə görə sağ olun. Əlaqə nömrəsi 050 364 64 56.